Mən ilk dəfə 2016-cı ildə efirə çıxdım qadın obrazında. Mənim anam evdən qaçdı. Atam dedi ki, səni də öldürəcəm, oğlunu da. Mənim atam qoymayıb heç vaxt mənə bu sənətə. Deyib, sən o sənətə gedəsənsə, mənə arxanda hiss eləmə. Klon nədir, ağır nədir? Sənin pulun varsa, sən kim olursan ol, sən qəbul olunacaqsın. Mənə həyatda insanlar bezdirir. Çox bezdirir. Çünki elə bir insan tanımıram ki, 200'de olmasın. '99-cu ildə Qəbələ rayonunda anadan olmuşam. Elə orada doğulan kimi gəldik şəhərə, burada yaşadıq. 3-4 yaşlarımda hiss edirdim ki, məndə nəsə var da, incə sənətə maraq var. Ən çox da qadın obrazları canlandırırdım, mamam paltarlı zadı giyinirdim. O vaxt özü biz, mənim vaxtım gəldi Röyanın təzə çıxan vaxtlarına düşdü. Röyanı onu da çox sevirdim həqiqətən. O vaxtlar deyirdim ki, mən oxuyan olacağım. Gəldim, mən oxudum xanəndəliyi. 2009-da mənə qoydular xanəndəliyə. Atam onda Rusiyada işləyirdi, anam buradaydı. Orada onda aylıq ödəniş var idi 12 manat. Onu mənim xalam ödəyirdi. Mən özümü qəbul elətdirənə qədər öz ailəmə çox əziyyət çəkmişəm. Qardaşıma, atama. Mənə anam dəstək olub. Mənim atam qoymayıb heç vaxt mənə bu sənətə. Deyib, sən o sənətə gedəsənsə, mənə arxanda hiss eləmə. Mən ilk dəfə 2016-cı ildə efirə çıxdım qadın obrazında. Mənim anam evdən qaçdı. Atam dedi ki, səni də öldürəcəm, oğlunu da. Közü də öldürəcəm, o nə formada efirə çıxıb? Mən onu deyirdi ki, nə olsun, Rafael Coşkun da çıxıb, bu şəhərdə də olur bunlar. Niyə belə? Dedi, yox, mən onu öldürəcəm. Sonra yavaş-yavaş atam bunu dərk elədi. Düz, atam da qızışdırırdılar bəzi insanlar ki, belə, amma şükür Allaha ki, bugün mən istədiyimi eləməyi bacardım. 12-13 yaşımda fikirləşirdim, mən 18 yaşımda star olacağım. Bütün Azərbaycan mənə tanıyacaq, siz nə danışın? Gördüyümə, bunların hamısı çox çətindir. Heç kəs sənə kömək olmayacaq, hər şey sən özün eləməlisən. Klonluğa da sevgim elə bir şey, həm maddi baxıma görə mənim yarandı ona sevgim. Həm də ki, mən sevimlə uşaq görəndə, mən tək onun üzü gülsün, mən onu güldürə bilirəm sizə. Bu dəqiqə inanırsınız ki, mənim müştərilərim ən çox mənə böyüklərin ad gününə görə zəng eləyirlər. Böyüklər çağırır ki, sən gəl. Uşaq o qədər ad gününə görə mənə yıxmırlar. Böyük ad günü, çünki biz necədir, bu dəqiqə elə bir məşhurlar var ki, güclü xarakterə malikdir, humoristik xarakterə. Məsəl üçün, onları güldür, məsəl üçün, bir keçəl kişi görürsən, klonların sözləri bunlardır bu dəqiqə toylarda. A, El Arizo oxşuyursan, a, öcə millət başladı gülməyə, El Arizo oxşuyursan. Kimsə belə qəmli oturub, deyirsən, xoş qədəmsən, nə olub, a, millət başladı gülməyə. Millət bundan götürür, başa düşürsünüz, bu şeylər insanları cəlb eləyir. Məntiqli humor yoxdur bu dəqiqə ki, mən elə bir söz deyim ki, o məntiq ona çatsın, o gülsün, elə bir şey yoxdur. Bilirsin, mən bu həyatda bir şey dərk eləmişim. Bir şey ki, bu həyatda qanarar hər şeyi həll eləyir. Hər şeyi həll eləyir bu həyatda qanarar, pul hər bir şeyi həll eləyir. Və sənin pulun varsa, sən kim olursan ol, sən qəbul olunacaqsın. Kim olursan ol, düz deyəcəklər ki, indi yazacaqlar, pul hər şeyin ölçülmür. Valla yalan söhbətdir. Bu dəqiqə mənim hər şeyim olsuna, məni bütün hamıda, pis necə, gedəndə qabağıma qırmızı xalış atacaqları, uşağını yatıstıracaq yerdə, buz kimi yerdə, məni qaldıracaq krafata ki, plan kəs qərbi, sən nə danışırsın? Mən bunu dərk eləmişim. Səni sən kimi qəbul eləməyə məcbur edən şeyin çoxluğu maddiyyatdır. Amma mən deyim ki, mənim xoşbəxtçiliyimi heç bir pul ala bilməz. Bu dəqiqə üçün vəziyyət superdir, əladır. Yəni ki, mən elə bir atmosfer qurmuşam ki, mən özüm istədiyim şeyə sözüm keçir. Yəni ki, heç kəs mənim qabağıma şərt qoya bilməz ki, çünki mən artıq o yaşda deyiləm. 2016-da mənim 17 yaşım var, hələ mənim 18 yaşım yox idi. Mən o... Heç kəs mənə şərt qoya bilməz ki, sən beləsən, sən beləsən, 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 bu qeymi niyə giyindin, bunu niyə soyundun, filan yerə niyə getdin, filan şeyi niyə danışdın. Mən yəni ki, ay keçdim kameranın qabağındayım. Ciddi olmalı. Bu deyil məndə. Kim mənim necə, mənim belə qəbul eləyəcəksən, eləyəcəksən, eləməyəcəksən, buyur. Mən buyam, mən artıq bu sənət mənim canıma hopu və qanıma. İnanırsa bu da desələr ki, gəl bir dənə şirkətin başında otur, mən bunu atım. Klonluğu atmaram ona. 10 manata klon gedərəm, 15 manata klon gedərəm, amma bunu atmaram ona heç vaxt. Çox təəssüf ki, bu dəqiqə göyərti satan mən tanıyıram. Yarmarkada göyərti satır. O, 6-da yarmarkadan çıxır, gəlir klon işləyir. Və bu çox bir biyabırçı bir haldır. Bu təbii ki, istedad, bu təbii ki, mədəniyyət tələb eləyir. Klonluğun özündə də böyük bir mədəniyyət var. O demək deyilə, o güldürür. Amma insanlar var ki, məsəl üçün elə bir məclisə gedirik ki,
Girirsən evə villa, evə çağırıb villa. Amma deyir ki, nə edirsən elə, biz bazar fason adamlarıq, vır dağıt buralar. Belə. Amma adam var ki, gedirsən deyir ki, xahiş edirəm, biraz ağırdır. Klon nədir, ağır nədir? Klonada sənəti var Amerikada, xarici ölkələrdə klonada sənəti var. Amma Amerikada bu, Bakıda bu sayılır tamada klon. Necə tamada olmur, aparıcı tamada. Biz də tamada klonlarıq. Sırf yumor yaradırıq biz. Yenə deyirəm, bizə məşrula da kömək edir. Onların adları bizə güldürməyə çox kömək edir. Bir dəfə Bibi xanım paltarı giyinmişəm, qadın. Restoranların birində, deyirəm, reklamlar çamağı düşür, reklamlara. Restoranların birində mənə üçüncü mərtəbəni veriblər paltar dəyişmək. Uşaqlar da mırtdaşır diflən, qalxırlar, çıxırlar. Mən də qadın paltarında, uşaqlar çıxdılar, gördülər, qadın dayanıb. Dövdürüm, qadın paltarı qırımdə, qadın paltarında, qadın dayanıb. Uşağa qayıtım verim, qaranlıq idi orada, üçüncü mərtəbədə. Uşağa qayıtım verim, tez olaya düş aşağı. Uşaq belə elədi, ay baba, ay baba, liftin düyməsini axtarır. Ay Allah, mənim o gün, mənim o gün ən çox güldüyüm gün olub. Mənə həyatda insanlar bezdirir. Çox bezdirir. Çünki elə bir insan tanımıram ki, 200-də olmasın. Kişi özüm qatışır, mən demirəm, mən idealam. Yox, hamı aktördür. Hamı. Sənə işi düşəndə sən olursan ən super insan, sən ki, işi düşmür, sən ona işini düşür, olursan ən pis insan. Başa düşürsünüz. Depresiya anlarım olub ki, demişəm ki, füsiyo, bugün kolonluğumun axırıncı gündür, füsiyo, son. Qanararımı da verməyiblər, elə adam olub ki, mənim qanararımı da verməyib. Aparıb mənim işlədib, pulumu da verib, bəhanə tapıb mənim pulumu verməyib. Amma mən demişəm, yəndə balasına qurban olun Allaha, Allah böyüdür. Mənim qohumlarım məni görəndə az qala qırmızı xalça sərsinlər. Heç vaxt mənə qarşı yəni pis olmayıblar. Düzdür, eşitmişəm ki, üzümə gülüb arxamca danışıblar, o mənim üçün heç nədir. Mən elə insana bir sinəcə baxıram, məndən ən aşağı insan doyunsun. O deyirləri, arxanda quyu qazırıq, xəbərim var. Tüm, mən arxa-arxaya getmirəm, mən qabağa gedirəm, o quyu özü düşəcək, arxamda qaza-qaza gəlir. Bu yaxınlarda elə məclisin birində kişidir, harcısı olar 55 yaşı, özü çağırıb məni nəvəsinin ad günə, mənə zəng edir. Bu içib məclisini, mənə belədir, götürdü mikrofonda. Ged özü və sənət tapda, yekə kişisən. Mənə bu sözləyə, qayıtın, bu sənət olmasaydı, sən məni bura dəvət edərdin. Kişi qıpqırmızı qızar, söz yoxdur axı. Əgər bu sənət deyilsə, bugün, klonluq heç bir sənət deyilsə, deyirlər, klonluq o sənətdir. Klonluq sənət deyilsə, sən niyə zəng vurub klon çağırırsan? Əgər bu sənət deyil də bunun heç bir mənası yoxdursa, sən bunu niyə çağırırsan? Çox çətin vaxtlar yaşamışam, çox çətin. Dəmir satmışam, butulka uğramışam, butulka. Bizim qonşumuz vardı, çox içki içən idi. O içirdi, mən butulkanı götürürdüm, o içirdi, mən butulkanı götürürdüm. Girdim, onu satırdım. Qəpiyi-qəpiyin üstünə qoydum ki, sabaha mənim yol pulum var, mən gedə biləcəm, teatra gedə biləcəm mən. Yol pulunu yığırdım, qaçırdım teatra. Gedirdim hamıdan birinci, 2 saat qabaqçıdan gedirdim, gözləyirdim. Buz kimi hava olurdu, mən gözləyirdim, mənim çox yadımdan çıxmadı. Mənim çırıq sapaşqım vardı, su buraxırdı içi. Çoraplarımı atırdım ki, ora qursun, mamagil atam gələndə bilməsin ki, mən teatra getmişəm. Bu dərnəkdə uşaqlar hamısı qəşəy geyinirdilər, gəlirdilər, hamısı mənə bir bu çırıq tapçıqayla, mən ilk gəncdim. İnanın ki, il keçdi, bir il, iki il keçdi, o insanlar mənə zəng vurub deyirdilər ki, isi bizi klon göndər də, iş yox deyə, nə olar, pul lazımdır. Amma mənə salam vermirdilər, ha. Əllərini uzadıb salam vermirdilər. Və bununla mən fəxr eləməyəcəm, fəxr eləmək mənasında demirəm bu sözü. Və indi hamısından yaxşı mən vəziyyətdəyim, mən yaxşı vəziyyətdəyim. Bu dəqiqə yəni ki, həm klient baxımından, həm iş baxımından, həm auditoriya baxımından hamısından yaxşı vəziyyətdə mənəm. Amma vaxt vardı, onlar mənə salam, mən salam vermək istəmirdilər. Mən avtobusda arxadan qaçırdım, saxlayırdım marşrut, arxadan qaçırdım, qışqırırdı. Mən o günləri heç çox unuda bilmərəm. Mən anama həmişə bu söz deyirəm, Şaban deyir, Şabanın kino Kəmal sınavı, mən səni saraylarda yaşadacağım. Mən o sözü ona həmişə deyirəm. Hər gün deyirəm, martın 5-i anamın ad günü idi, amma mən onun hədiyyəsini qabaqçıdan almışdım. Telefon deyirdi mənə, telefon al, telefon deyirdi, mənim pulum var, mənim pulum var, nə pulum var mənim. Fevralın 23-ü apardım o telefonu, mən onu aldım. Anam deyir ki, mən həmişə o sözü deyən, anam mənə biri baxırdı ki, sən məhər saraylarda yaşadansan. Anam deyir, o mənim telefonu verən, anamın gözü doldu, qayıtı mənə deyir ki, mən inanıram ki, sən məhər saraylarda yaşadacaqsan.